Qeyri adı bir musiqi aləti göstərəcəyəm. Yəni bu respublikada ancaq Lerik rayonunda var. Mədəniyyət və Turizm Nazirliyi tərəfindən şəhadətnamə almış. Lakto milli musiqi alətidir. Lakto. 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 Mondigər kənd mədəniyyət evinin Lakto folklor rəs qrupu var. Aha. Həmin o rəs qrupunun adına həmin bu tut ağacının içi oyulur. Boşa nağara formasında bir demək alətdir. Tut ağacının içi oyulur. Aha. Və həmin bu alətlə boşa nağaranın səsini çıxartdır. Lakto, lakto. Lakto, lakto. Ona görə də adı. Oradan qalıb. Amma Talış Milli Musiqi Aləti, deməli Mədəniyyət və Turizm Nazirliyi tərəfindən bu şahadatnamə alıb. Lakto, Talış Milli Musiqi Aləti. Yalnız və yalnız, hə, bura aid olan, bura məxsus olan musiqi aləti. Bəli, ancaq Lerik rayonuna məxsus olan bu musiqi aləti.